Quranda buyrulur, hamınız Allahın ipindən möhkəm yapışın və parçalanmayın. Digər ayədə isə buyrulur, dinlərini parçalayıb firqə-firqə olanlarla sənin heç bir əlaqən yoxdur. Əllamə Təbətəbai Təfsir Əl-Mizanda parçalanmayın məzmunlu ayələri izah edərkən qeyd edirdi ki, Quranda qadağan olunan firqələşmə həqiqətdən uzaqlaşdıran parçalanmadır. Lakin haqqın özünü qorumaq və düzgün yolu ayırd etmək firqəçilik sayılmır. Yəni birlik adı ilə həqiqəti qarışdırmaq da doğru deyil. Quran parçalanmanı qadağan edir, amma ixtilafın yaranmasını insanın nəfsinə bağlayır. Yəni insanlar həqiqəti gördükdən sonra belə onu öz meyillərinə uyğun təfsir edirlər. Ayətullah Həsənzadə Amuli qeyd edirdi ki, həqiqət birdir, lakin insanlar onu müxtəlif dərəcələrdə anladığı üçün fərqli baxışlar yaranır. Əllamə Qazi məktəbinin baxışına görə kim Allahla məşğuldursa başqaları ilə dava etməz. Bir insan çox şey bilə bilər, amma içində təvazö yoxdursa o bilik mübahisə yaradar. Qur'anın Bəqərə surəsində buyrulur: İnsanlar əvvəl bir ümmət idi, sonra ixtilaf etdilər. Diqqət etməli məqam ixtilaf qadağan olunmur, ixtilafın səbəbi məzəmmət olunur. Din ümumi şüar deyil, din konkret əməl sistemidir. Məsələn, namaz necə qılınacaq, hansı qaydaya görə və hansı fiqhə əsasən. Seçim etməsən belə sən faktiki olaraq bir yolu izləyəcəksən. Qur'an buyurur, bəzi ayələr açıqdır, bəziləri isə mütəşabihdir. Davamında isə qəlbində əyrilik olanlar mütəşabih ayələrə tabe olarlar. Bu deməkdir ki, problem kitabda yox, problem oxuyandadır. Əllamə Təbətəbai qeyd edirdi ki, Qur'anla təfsir olunmalıdır, amma hər kəs bunu edə bilməz. Çünki Qur'an bir növ sistemdir. Bir ayəni ayırıb hökm çıxarmaq isə azdırıcıdır. Əllamə Qazi yazırdı ki, şəriət olmadan irfan olmaz, yəni yol nizamsız ola bilməz. İnsan sadəcə müsəlmanam deyib qaydaları kənara qoyarsa, bu birlik deyil, istiqamətsizlikdir. Ayətullah Həsənzadə Amuli bunu varlıq baxımından izah edirdi. Həqiqət birdir, amma onu anlama mərhələləri çoxdur. Bu mərhələlər nizama salınmasa qarşılıq yaranar. Yəni əslində məzhəb dediyimiz şey bu nizamın adıdır. Sadəcə müsəlmanam deyən insan əslində iki seçim qarşısındadır. Ya mövcud elmi və tarixi yolların birini qəbul edəcək, ya da